Ki bugün biz sizle növbəti xəbərləri bölüşürük. Cənab Prezident tərəfindən yeni sərəncam imzalanmışdı. Bu sərəncamla pensiyaların artırılması həyata keçirilir. Sərəncam əmək pensiyaların indeksləşdirilməsi haqqındadır. Bugün imzalanıb və əsas məqsəd pensiyaların artırılmasıdır və ölkəmizdəki pensiyacıların sosial rifahının gücləndirilməsidir. Yəqin ki, bir çoxlarımızı maraqlandırır bu artımlar kimə şamil olacaq. Burada çox məmnuniyyət hissinə bildirirəm ki, bu bütün pensiyacılara şamil olacaq. Yəni, ölkəmizdəki 1,1 milyon pensiyacılarımızın hamısının pensiyaların artırılması nəzərdə tutulur və bu pensiyaların hüquqi qüvvəyə minməsi, yəni sayılması, hesablanması 1 yanvardan, bu ilin 1 yanvarından hesablanacaq. Bu deməkdir ki, biz Dövlət Statistika Komitəsinin 23-cü il ərzindəki orta aylıq əmək haqqının artım tempini nəzərə alaraq, yəni bu məlumatlar adətən fevral ayının əvvəlində mümkün olur hazırlanması Əmək Nazirliyinə təqdim edilmişdir və bunlar nəzərə alınaraq biz bütün pensiyacılarımızın pensiya məbləğlərini indeksləşdiririk. Yəqin ki, bir çoxlarınız üçün bu termin biraz texniki səslənsə də burada əsasən söhbət artımlardan gedir və bunun artımların əsasında ötən ilin əmək haqqının artım rəqəmləri nəzərdə tutulduğu üçün burada indeksləşdirmə termini istifadə olunur. Digər bir müsbət cəhət ondan ibarətdir ki, əgər ötən illər ərzində pensiyanın artımları müxtəlif kəsimləri əhatə edirdisə və bəzi hallarda pensiyacılarımız dövlət qurumlarına sənədlər təqdim etməli idilər, müraciət etməli idilər, bu dəfə bu artımlar avtomatik şəkildə həyata keçiriləcək. Yəni, elektron vasitələr üzərindən bizim pensiyacılarımız heç bir əziyyət çəkmədən, heç bir yerə getmədən, hətta elektron müraciət etmədən bu artımları əldə edə biləcəklər və məbləğləri artacaq. Misal da gətirmək istəyirəm. Məsələn, məbləğ əgər 500 manatdırsa, burada artım bizdə 11,2% artımlar nəzərdə tutulur və bu bütün məbləğə şamil olunacaq. Yəni, əgər pensiya məbləği 500 manatdırsa, bu da artım 56 manatdan söhbət gedir və növbəti pensiya məbləği artıq 500 manat deyil, 556 manat olacaq. Nəzərə alaraq ki, biz bunu fevral ayının ilk həftəsində yəni ki, elan edirik. Yanvar ayının artımı, yəni bu 56 manat və ya hər hansı bir pensiya məbləğinin 11,2% artımı fevral pensiyası ilə birlikdə ödəniləcəkdir. Əgər bu məbləğ tutalım ki, 1000 manatdırsa, söhbət burada artımdan 112 manatdan gedir. Yəni, fevral ayında kimin pensiyası tutalım ki, 1000 manatdırsa, o həm fevral ayının 112 manatını alacaq, eyni zamanda yanvar ayının artımını alacaq və beləliklə vətəndaşlarımızın bir çox halda narahatçılığı ola bilər ki, məsələn, biz bunu fevral ayında əgər elan ediriksə, bəs yanvar ayının artımı artıq əldən getmiş olur. Amma biz bunu da nəzərə alaraq növbəti sosial ödənişlərdə nəzərə alacaq və qeyd etdiyim kimi, burada pensiya məbləğlərinin həm ümumi şərtlərlə pensiya çıxmış vətəndaşlarımız bəhrələnə biləcəklər, eyni zamanda bizim hərbi qulluqçularımız, dövlət qulluqçularımız, hüquq mühafizə orqanlarından pensiya çıxmış şəxslərimiz də bəhrələnə biləcək. Bilirsiniz ki, ötən illər ərzində bəzi hallarda onlar fərqli şərtlərlə artımları həyata keçirirdilər onlara münasibətdə. Amma artıq ötən ildən başlayaraq 1 yanvardan biz vahid indeksasiya sisteminə keçdik. Bu da deməkdir ki, artıq bütün təbəqələr, bütün kəsimlər, pensiyacılarımız eyni şərtlərlə avtomatik olaraq yanvar ayında ki, biz bu rəsmi rəqəmləri əldə edirik, onlar pensiyalarında bu artımları hiss edə bilirlər. Qeyd etməliyəm ki, bu artımlar maliyyə tutumludur. Yəni, təqribən 630 milyon manat xərclənəcək. Bildiyiniz kimi, bu ilin Dövlət Sosial Müdafiə Fondunun büdcəsi 10% artımla qəbul edilmişdir və 6,9 milyard manat təşkil edirdi və bu islahat, bu artımlar da əlbəttə ki, bizim Dövlət Sosial Müdafiə Fondunun büdcəsində nəzərdə tutulmuşdur.
Vahid indeksasiya toxunanda mən qeyd eləmək istərdim ki, yadınızdadırsa biz ötən ildən bu islahata başlamışdıq. İlk il idi ki, biz vahid indeksasiya, yəni vahid artımlar sistemini tətbiq edirdik və əlbəttə ki, hər bir islahatın uğur göstəricisi onun davamlı, rahat şəkildə icra olunmasıdır və bizi sevindirir ki, artıq biz bu ildə, ötən ildən başladığımız islahat davam edir. Bilirsiniz ki, keçən il indeksasiya 14,7% təşkil etmişdi və bu ildə 10%-dən artıq 11,2% bir artımla biz pensiya məbləğlərini artırılmasına nail olacaq. Bu, eyni zamanda imkan verəcək ki, həm qulluq stajına görə əlavələr alan pensiyaçılarımız da o məbləğlər daxil edəndən sonra o məbləğlər artılacaq. Həmçinin bilirsiniz ki, 23-cü ildə maddi yardımlar da verilmişdir və bu maddi yardımlar məbləği artırmışdır və bu ilki artımlar o bütün artırılmış məbləğə şamil olacaq və beləliklə biz maksimum şəkildə bizim pensiyaçılarımız bu indeksasiya yanaşmasından faydalana biləcəklər. Əlbəttə ki, vacib məqam, hansı ki nazirliyimiz də xüsusi diqqət yetirir, bu artım nəticəsində orta aylıq pensiya məbləğidir və biz məmnuniyyətlə qeyd etmək istərdik ki, bu məbləğ 485 manata çatacaq orta aylıq pensiya məbləği. Eyni zamanda yaşa görə orta aylıq pensiya məbləği isə daha çox 519 manata çatmağı proqnozlaşdırır. Əlbəttə ki, biz buna bir sosial sahədə həyata keçirilən müstəvidə baxmalıyıq. Ötən illər ərzində, son 5 il ərzində bəzi rəqəmləri bir daha xatırlatmaq istərdim ki, biz minimum pensiyaları 2,5 dəfə artırmışdıq və onlar 280 manata çatdırılıb. Orta aylıq pensiya 2,1 dəfə artıb və 436 manata çatmışdır və bu artım davam edərək 485 manat olacaq, yəni artımı burada təqribən 50 manat məbləğində biz görəcəyik. Eyni zamanda yaşa görə orta aylıq pensiyada 2 dəfədən çox artmışdır, 234 manatdan 467 manata, yəni ki, son 5 il ərzində bu məbləğ 467 manata çatmışdır. Hazır ki, indeksasiyanı da biz nəzər alarıq, il ərzində artıq bu məbləğin də 500 manatdan bir məbləği keçərək 519 manata çatacağını nəzərdə tutur. Əlbəttə ki, bunlar nəyin hesabına mümkün olmuşdur? Bilirsiniz ki, təkcə son bir ildə pensiya ödənişlərinə 16%-dən çox məbləğ xərcləmişdir. Bu rəqəmlərlə təqribən 780 milyon manat sırf pensiyalara 23-cü il ərzində xərclənməsinə əlavə olaraq ayrılmışdır. Bu da imkan vermişdir ki, biz orta məbləğlərə baxanda pensiyalara bir 19%-lıq artım haqqında biz danışaq və müşahidə edək. Paralel olaraq rəqəmlərlə yanaşı biz qeyd etməliyik ki, pensiya sahəsində də əlbəttə ki, nazirlik olaraq biz pensiyaların əlçatanlığı və pensiya sahəsində digər qanunvericiliklə bağlı da islahatları davam edirik. Məsələn, nailiyyətlər sırasında bu avtomatik pensiya hüququnu qeyd etmək istərdi ki, məsələn, 2019-cu ildən əvvəlindən əgər pensiya yaşına çatmış vətəndaşımız varsa və onların hər hansı pensiya kapitalı toplanıbsa, biz onlara avtomatik pensiya hüququnu yaratmış oluruq. Yaşa görə müavinət yaşı pensiya yaşı ilə eyniləşdirilib. Bu da digər bir nailiyyətlərdən biridir. Qanuna təqribən 50-yə yaxın dəyişiklik edilmişdir. Bu da imkan vermişdir ki, bəzi vətəndaşlarımız erkən pensiya hüququnu qazansınlar. Güzəşli şərtlərlə də biz nəzərdən yetirib bilirsiniz ki, vaxtı ilə bu sahədə bəzi peşələr var idi. Biz o peşələri bir daha son, belə deyə də, iqtisadiyyatın inkişafı ilə bağlı nəzərdən keçirir və əgər ağır şəraitdə işləyən pensiyaçılarımız varsa, biz güzəşli şərtlərlə icazə verən pensiya çıxmaq üçün peşə siyahısında nəzərdən keçiririk və bu siyahı da genişlənərək 59 yeni vəzifə əlavə edilmişdir. Bu da imkan verir ki, bəzi vətəndaşlarımız kimi ki, daha belə ağır şəraitdə işləyirlər, daha erkən pensiya çıxa bilsinlər. Mən pensiya çıxmış vətəndaşlar haqqında qeyd etdim, amma eyni zamanda yaddan çıxarmaq olmaz ki, bəzi vətəndaşlarımız onlar sosial sığorta ödəyirlər, pensiya kapitalı toplayırlar. Paralel olaraq, əlbəttə ki, bu onların fərdi hesablarında toplanan pensiya kapitalının da artırılması nəzərdə tutulur bu yeni sərəncamla. Orada tədbiq olunan artım rəqəmi 8,8%-dir. Yəni ki, mən görəm indi bugün bizim auditoriyada bir çox gənclər
oturub gənc jurnalistlər. Onlar da bilirəm ki, pensiya kapitalı haqqında onları çox vaxt maraqlanır. Bəli, onların da kapitalı təqribən 9%-ə yaxın bir artım olacaq. Yəni ki, tutalım ki, sizin pensiya kapitalınız bugünə təqribən 50 min manatdırsa, orada da təqribən 4400 manatlıq bir artım olacaq. Yəni siz də artıq pensiya çıxanda hətta belə deyək, bundan sonra ödəniş etməyinizdə o indeksasiya artımını hiss eləyəsiniz və daha yüksək pensiyayla siz pensiya təyinatını, hüququnu əldə etmiş olarsınız. Beləliklə, bugünkü cənab prezident tərəfindən imzalanmış sərəncamın əsas məqamlarını mən qeyd etmək istədim və bir daha vurgulamaq istəyirəm ki, bu bütün pensiyacılarımız bugün pensiya alan vətəndaşların hiss edəcəklər. Bildiyiniz kimi, pensiya onların belə deyək, əsas qazanc yerləridir, orta belə vətəndaşlarımızın aldığı əmək haqqını əvəz edən bir qazanc yeridir. Ona görə cənab prezidentin də dəstəyi ilə biz çalışırıq ilin əvvəli müvafiq qurumlarla əlaqəli şəkildə bu rəqəmləri operativ əldə edək və eyni zamanda cənab prezidentin ayırdığı vəsaitlə bu sərəncamla biz bu artımları həyata keçirəcək. Düşünürük ki, bu növbəti belə deyək, islahatların aparılmasında növbəti davamıdır. Bilirsiniz ki, indiyə kimi 4 islahat mərhələsi həyata keçirilmişdir. Ümumilikdə 40%-dən çox vətəndaşlarımızın həyatında müsbət təsirini hiss etmişlər. 7 milyarda yaxın əlavə vəsait ayrılmışdır. Və əlbəttə ki, qeyd etdiyim kimi, hər bir islahatın uğur meyarı onun davamlı şəkildə aparılmasıdır. Hazırda dünyada və regionda gedən müəyyən hadisələr fonunda Azərbaycanda sosial islahatların davam etməsi əlbəttə ki, bu Azərbaycanın sosial siyasətinin uğurunun göstəricisidir və düşünürük ki, bu uğurlu siyasət də cənab prezidentin dəstəyi ilə davam edəcəkdir. Təşəkkür edirəm.